Ermənistan 30 ildir torpaqlarımızın istismarı ilə məşğuldur. Bu 30 il ərzində faydalı qazıntılarımız istismar edilib. Ərazilərimizdə qeyri-qanuni fəaliyyətlər aparılıb. 44 günlük müharibədən sonra da bu proses Rusiya sülh məramlarının icazəsi əsasında həyata keçirilib. Rəsmi Bakının buna dözmək niyyəti yoxdur. Laçın Şuşa yolunda keçirilən etiraz aksiyaları da bunun əyani göstəricisidir. Axaras xəbər verir ki, bu sözləri Global Info AZA politoloq Qabil Hüseynli hazırda azərbaycanlıların Laçın Şuşa yolunda etiraz aksiyası keçirməsini şərh edərkən deyib. Onun sözlərinə görə etiraz aksiyaları dinç və mülki xarakterlidir. Sitat, bu Bakının yumşaq güc siyasətinin növbəti göstəricisidir. Rusiya sülh məramlarının fəaliyyəti 10 noyabr bəyanatında açıq şəkildə göstərilib. Bəyanatda göstərilənin xaricində edilən istənilən hərəkət qanunsuzdur. Rus sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdə aparılan qeyri-qanuni iqtisadi fəaliyyət onların sülh məramlı mandatını şübhə altına qoyur. Bu hal qəbul edilməzdir. Lakin Şuşa yolunda keçirilən etiraz aksiyalarının bir nəticəsi olmasa, Azərbaycan daha ciddi addımlar atmalı olacaq. Statın sonu.